Hər vaxtınız xeyirli olsun. Xırdalanda Avpark yaşayış kompleksində bax belə bir girişdə 70 kvadratdan ibarət obyekt satışa çıxıbdır. Obyekt bax bir göründüyü kimi gözəllik salonu kimi fəaliyyət göstərir. Bax bu cür tam şəraitlidir, təmirli vəziyyətdədir. Qeyd etdiyim kimi 70 kvadratdan ibarətdir. Bax bura Avparkın girişidir. Avparkın giriş hissəsində, binanın alt hissəsində yerləşir. Ətraf hər tərəf yəni göründüyü kimi binalardır. Qeyd etdiyim kimi tam təmirli vəziyyətdədir. 70 kvadratdan ibarət. İndi isə içərisi ilə də tanış olaq. Və salona daxil olduqda göründüyü kimi tam təmirli vəziyyətdə yeni mebellərlə təchiz olunubdur. Mebellərin hər biri yenidir. Divan, kreslo, döşəməsi isti poldur. Abi onu qeyd edim ki, obyektə qaz da çəkilibdir. İşıq sistemləri çox gözəl, bax belə bir işıq sistemləri var. Çox keyfiyyətli təmir olunubdur. Göründüyü kimi də bütün hər bir əşyası var. Yəni bura alıb rahatlıqla da buranı arendaya da vermək olar. Bax burada belə bir otaq yerləşir. Su daimidir. İşıq göründüyü kimi çox gözəl və kamera sistemi də qoyulubdur içəridə. Və burada onu qeyd edim ki, lazer otağı da düzəldilib və bura lazer otağı kimi nəzərdə tutulub. Burada isə mətbəxi nəzərdə tutulubdur. Göründüyü kimi tam təmirli vəziyyətdədir, tam şəraitli bir vəziyyətdə. 70 kvadratdan ibarətdir. Satışı da kvadratı 2000 manatdan satışa çıxıbdır. Real alıcı ilə də yəqin ki danışıb razılaşmaq mümkündür.